Hər vaxtınız xeyir olsun YouTube kanal izleyicilerim. Siz hanım birim. Kanalımıza hoş gelmişsiniz. Sabunçu rayonu Zabrat 2 qəsəbəsində 194 nömrəli məktəbin yaxınlığında yola yaxın 3 sotorpaq sahəsində yerləşən 4 otaqlı 1 mərtəbəli həyət evi satışa çıxıbdır. Gördüyünüz kimi evin bisetkasıdır. Həyətində meyvə ağaclarından tutmuş, dekorativ ağaclar da əkilmişdir. Əkim üçün yer saxlanmışdır. Bisetkasından çıxaq. Suyu, qazı, işığı daimidir. Evin qiyməti, startup qiyməti 75 min manata qoyulub. Yəni ev sahibi elədir. Amma Nuray xanımın səhifəsindən gəlsəz, kanalından gəlsəz, Nuray xanım sizə indirim edəcəkdir bu evdə. Çox yaxşı bir indirim olunacaq. Suyu, qazı, işığı daimidir. 5 daş üstündə tikilmişdir. Hər tərəfi belə gördüyünüz kimi balkondur. Evin tam ətrafını sizə göstərim. Bu cürdə böyülür. Yəni yaşayış sahəsi var. Yaşayırlar. Oba market yaxınlığında, məktəb bağça hamısı yaxınlığındadır. Keçir evin içərisinə. Solda bir zal yerləşir. 130 kvadrat metrdən ibarətdir bu ev. Polu laminatlı, dairəvi şəkildə qoşaraşan kirmişdir. Keçir evi mətbəxinə. Mətbəxi genişdir. Bu cür mətbəxi var. Qapılar Avropa qapıları da istilik sistemi bu evdə kombidir. Koridordakı bu aboy tünd aboylardır, zərli. Yəni ola bilər ki, bəyənərsiz, ola bilər ki, bəyənməyəsiz. Yəni aboy dəyişmək yəni asad bir şeydir, yəni çətin bir şey deyil. Solda bir yataq otağı yerləşir. Ölçüləri normaldır. Və ikinci yataq otağı yerləşir. Hər bir tərəfi də açıqlıqdır. Yəni heç kəsin evi ya pəncərəsi baxmır yəni bu evə. Müştərilərimin çoxu belə istəyir ki, oradan hava gəlsin, istəmirik pəncərə olsun. Yəni yoxdur. Santar qovşağıdır, təmirlidir. Super təmirlidir, yəni gir yaşadır. Üçüncü yataq otağıdır. Dörd otaqdan ibarətdir yəni bu ev. Bildiniz. Təqdim etdim evi. Dörd otaq. 130 kvadrat, qiymət 75 min manatdır. Yalancıma indirim olunacaqdır. Kanalıma abunə olub videolarımı beğenməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Kim olsa Allah xeyrim versin. İnşallah ki satılar. Təcili satılır. Məsləhət görərdim, həm məktəbə yaxındır, həm də yola çox yaxındır.